Salam dəyərli Trend TV izləyiciləri, hər birinizi salamlayıram. Səlləməz siyasi bloqer Orxan Ağayevdir. Bu günləri İlham Əliyevə şəxsən müraciət eləyəcəm və istəyirəm ki, İlham Əliyev çıxsın Azərbaycan xalqına hesabat versin ki, nəyə görə azad olunmuş ərazilərdə Azərbaycan əskərləri rahat nəfəs ala bilmirlər, eləcə də dinc sakinlər ora arzəq apararkən, hərbi sursat apararkən, digər əşyalar apararkən çətinliklərlə üzləşirlər. Bəs İlham Əliyev, o dəmir yumruq deyirdin, nə deyirdin? Nə oldu? Hara getdi? Hə? Cəhənnəmə getdi. Gora getdi. Ə, hə, mənə diqqətlə görüm İlham Əliyev. Nəyə görə Kəlbəcərə gedən maşınları rus sülh məramulları buraxmırlar? Hə? Bu Qarabağı niyə görə verdin rusun əlinə, ermənilərinə? Bunu bəlkə Azərbaycan xalqına hesabatını verəsən. Hələ utanmadan da deyirsən ki, biz Qarabağı azad eləmişik. Yəqin sənin xəbərin yoxdur ki, Qarabağ hara sayılır? Qarabağ, Xocalı, Xocadand, Ağdərə, Xankənd. Bax, bunlar Qarabağdır. Bu günləri ruslar ö, belə deyəydi, Qarabağ'a silah, sursat, maşınlar, hərbi texnika yeridilər. A, hə, bu belə deyildi, 6000-lik əskərə nə ehtiyac var bu boyda silah-sursat ha, bu boyda texnikaya, maşınlara? Hə? Təbii ki, onlar Ermənlərə onu verəcəklər. Bəs sən bunları bilə-bilə nəyə görə o Putin'in cavabını verə bilmirsən? Bilirəm qorxursan. Bilirəm Putin'in tabanının altını paşinyam yaladığı kimi sən də Putin'in ayağının barmaqlarının arasını yalayırsan. Bəlkə msaf danışıram mən, əziz izləcilər. Bəlkə belə deyil. Bəlkə doğrudan İlham Əliyev Qarabağ'ı alıb, bizim xəbərimiz yoxdur. Məgə Rusun ordusunu İlham Əliyev Azərbaycanın içində və Qarabağ'a salmayıb mı, dəvət eləmiyib mi? -mə? təbii ki rusun qorxusundan gələk Hökmat Haciyevə. Hökmat Haciyev müharibə dövründə özünü elə aparırdı ki, xalq bir az inanmışdı ki, deyəsən, qadr yetişir. Əfsuslar olsun ki, Hökmat Haciyevi apardılar, sağdılar, içəri onu başa saldılar ki, dünya yəni yumrudur, dördüncü deyil. İndi Hükmət Hacıyev çıxıb deyir ki, sülh məramlılar yetərincə öz işlərini görürlər, biz onlara inanırıq. Belə aydın olur ki, biz xalq kimi artıq ölmüşük, yox. Çünki bu yolla şəhidlərimizi Sibir yaylıqlarında basdırırlar, batalqlarda basdırırlar. Bu yolla da Qarabağ'ı verdilər. Rusa Ermənliyə və bügünləri Azərbaycan texnikaları Azərbaycandan Kəlbəcərə nə isə gedirsə buraxmırlar. Çünki İlham Əliyev özü yaxşı bilir ki, Kəlbəcərdir, Laçındır, bu yerlər Rusun nəzarəti altındadır. Şuşadır. Yəni Şuşa blokada vəziyyətindədir. Şuşaya getmək üçün Xüsusən də Xan kəndindən keçib gedirlər. Ayıbdır İlham Əliyev. Bu xalqı uçuruma aparma. Bu xalqı rusun qucağına atma, bu xalqı ermənlərin qabağında məhf eləmə. Adam nə qədər imbesil olar? Çıx, istifa ver. Xalqı, xalqı məhf eləmə, qırdırma. Bir damcı da olsa kişiliyin olsun. Bir damcı da olsa ləyaqətin olsun. Bu qədər əzlablıqlar, bu qədər bir şərəfliklər eləmisən. Amma bu xalqi aton kimi qırdırma. Bu xalq yazığıdır. Çünki siz bu xalqi o cümlərə qoymusunuz ki, bu xalqın bircə evladı belə olanı aparıb əskerlikdə şəhid eləmisiniz. Apardığınız müharibə dövründə onu qəzə eləmisiniz. Sizdə həqiqətən də nə insaf, nə mərhəmə yoxdur. Diktatorlar hamısı belədir. Diktatorların sonu çox ağır olacaq. Əziz Azərbaycanlılar, xahiş edirəm ki, bu videonu bəyənin və paylaşın. Didiklərimiz həqiqətdir. İlham Əliyev çıxsın, xalqa cavab versin. Nəyə görə sülh məramlılar Azərbaycan nömrəli maşınları Kəlbəcərə buraxmırlar və nəyə görə Erməni əsirlərindən dəyişiklik zamanı 5 nəfər Azərbaycan tərəfi verir, 1 nəfər Erməni tərəfi Azərbaycan əskərini qaytarır. Çıxsın, bu suallara cavab versin. Nədir, onların 5 əskəri bizim 1 əskərimiz deməydimmi? Mə? Nə qədər İlham Əliyə xalqı xəyanət eləyəcəksənsən? Nə qədər bu xalqa yalanlar danışacaqsansan? Çıx xalqa hesabat ver. Səni söymürük ki. Səni təqdir eləmirik ki. Bəsdir. Artıq bu xalqı pıçağı sümüyünə dirəmisiniz. Əziz Azərbaycanlılar, birlik vaxtıdır, birləşmək lazımdır. Öz özümüz öz məmləkətimizi qurmalıyıq. İlhan Əliyev bu məmləkəti ancaq ruslara təqdir verə bilər, ya da Ermənlilərə. İndi oturun, fikirləşin. İlham Əliyev Haraldı ya da Hardandı. Hansı qanı daşıyır da bu insan? Minnətdaram sizə. Hüseyn Təvə kanalına abunə olun və canlı yayımı paylaşın. Sağ olun, salamat qalın.